Salam. Hoş gördük. Axı mən Vüsaliyə nə alım ki, o hədiyəyə baxanda məni xatırlasın. Hədiyə seçmək qədər çətin heç nə yoxdur da. Buyurun, necə kömək edə bilərəm sizə? Bu yaxınlarda mənim rəfiqəm xaricə köçəcək. Mən də ona Bakıdan xatirə qalacaq bir hədiyə axtarışındayam. Elə bir hədiyə olsun ki, həm göz qabağında olsun ki, evinə gələn qonaqları onu görsün, həm rəfiqəm ona baxanda Azərbaycanı, milli kimliyini xatırlasın, həm tarix olmaqla yanaşı günümüzün müasir interyeri ilə ayaqlaşsın, hər bir də mənəvi dəyəri çox böyük olsun. Əla, çox gözəl. Siz dediyiniz məhsulu həm buradan hazır formada ala bilərsiniz, həm də özünüzdə yarada bilərsiniz. Necə özüm hazırlaya bilərəm? Hazırda digər yan tərəfdə master klaslar keçirilir ki, siz istədiyiniz formada, istədiyiniz dizaynlə olan məhsulu özünüz hazırlayırsınız. Bakının ən böyük keramika studiyasıdır. Siz burada istədiyiniz keramika məhsullarını həm ala bilərsiniz, həm də mənim kimi özünüz hazırlaya bilərsiniz. Amma bunun üçün gərək sizə usta Elgün Kəngərli kömək eləsin. Necə ki, bugün mənə kömək eləyəcək. Xoş gördük. Xoş gördük studiyamızda. Biz normalda hər dəfə təşrif edirik fincan forması hazırlamağı, lakin bu dəfə biraz daha iddialı olacaq və dekorativ vaza forması hazırlayacaq. Əlam. Birinci nə etmək lazımdır? Mənim dırnaqlarım yəqin ki buna mane olacaq. Bir də aksesuarları çıxartmaq lazımdır. Aksesuarları çıxardırıq. Daha sonra fırlada suyu üstünə tökürsüz. Əvvəlcə mən göstərim, sürəti artırın. Əllərimizi stabil saxlayaraq mərkəzə salmağa köməkliyi göstəririk. Elgün, hər kəs bu işlə məşğul ola bilər. Bəli, hər yaş qrupundan şəxs bu işlə məşğul ola bilər. Çünki bu işin sadəcə yaradıcı tərəfi yox, eyni zamanda əl qabiliyyətimizi və düşüncəmizi təmizləməyə köməkliyi göstərir. Siz mən sizə köməkliyə edeyim. Hə, biraz əlim ağırdı. Əllərinizi çəkin. Aha, nəyir indi? Bunu bu formada tutursunuz. Aşağıdan? Bəli. Nisbətən sıxa-sıxa əllərinizi yuxarıya qaldırırsınız. Elgin, əgər hazırlaya bilmirəmsə, mənə aldatmayın. Deyin ki, hazırlaya bilmirsiniz. Dulusluq ümumiyyətlə çox vaxt aparan bir prosesdir. Çünki məhsul qaldırmaq üçün bir neçə dəfə yoxlamaq lazımdır. Sizin neçə yaşınız var? Mənim 21 yaşım var, mən bir dənə ailə götürməliyəm oradan. Bu ailə bilər, biz buna sim deyirik, bununla bunun boğaz hissəsini, formalarını düzəldirik. Bizim indi burada üst başımız batacaq, bəs nə olacaq? Bu gedir sonra? Təbii ki, su dəydiyi zaman çox rahatlıqla gedir. Bunun təhsili var hə, Azərbaycanda? Bəli, Azərbaycanda Rəssamlar Akademiyasında keramika və şüşə ixtisası var. Orada çox dəyərli müəllimlər, professorlar sizə 4 il müddətində bu sahəni bütün sirləri öyrədir. Bütün sirlərini öyrədir mən. Özüm sərbəst şəkildə bir keramika məhsulu hazırlamaq üçün neçə dərs gəlməliyəm? Bu əsasən asılıdır iştirakçının həvəsindən. Lakin təcrübələrimizə əsasən deyə bilərik ki, bir ay. Çox üzr istəyirəm, amma danışa-danışa da iş görmək istəyirəm. Buyurun, siz danışın. Nəyiniyim, bilmirəm axı. Boğaz hissəsini biraz daraldacağam daha sonra. Daraltmaq üçün yandan sıxırsınız. Mərkəzə doğru əllərinizi stabil bir formada gətirirsiniz. Düz gətirirəm. Bəli, bəli, bəli. Əllərinizi çəkin. Hə. Görürsünüz, bu hissə artıq yığıldı. Aha. Amma hal-hazırda bir dənə... Daha bir alət də götürmək üçün gedirsiniz. Hə. Buyurun.
Düzdür, heç nə eləməmişəm. Əla, əla, əla da hal-hazırda. Bu taxta vasitəsilə biz bunu yanlarını düzəldirik, çünki hal-hazırda başlayacağıq ona forma verməyə. İlgin düzün deyin, alınır. Əlinizi çəkirsiniz. O boğaz hissəsi itdi axı. Onu təzdən eləmək olar. Hal-hazırda bu hissəsini də, aşağı hissəsini də biraz yontub. Necə yonuruq? Bir alət daha götürəcəm. Yenə dırnağım deyil. Biz işin neçə faizini yerinə yetirmişik, hansı mərhələdəyik, hazır olur? Əslində, hal-hazırda demək olar ki, böyük bir hissəsini eləmişik. Sadəcə bundan sonra işi sərgiyə salır və qurumağa qoyuruq. İstəyirsiniz, saxlayın, formaya baxaq. Aaa, nə gözəl. Bunu mən hazırladım. İndi nə edirik? Kəsib. Aha. Qoyuruq qırağı. Hə, bəs mən onun üstündə şəkil filan çəkməyəcəm. Çəkəsiz, amma qırağı qoyandan sonra bu məhsulun quruma prosesi başlayacaq. Aha, neçə dəqiqə? Bu məhsulun qurumağı harca bir həftə çəkər. Zarpat eyirsi yəqin ki, məndən yox. Mən onu bugün aparmalıyam, Yox, hər bir məhsulun hazırlanmağı 2 həftə aralığında dəyişir. Necə qopardaq? Hal-hazırda sizdə bu simi köməkliyə olacaq bunun üçün. Amma əvvəlcə əllərinizi yumalısınız, qurulamalısınız daha sonra. Gəl. Əllərimi də quruladım, bunu da gətirdim. Hal-hazırda simi bu formada tutursunuz. Mən tutacaq. Bəli. Tamamilə dartın simi. Bura yapışdı. Bunun səhvi nə ilə nəticələnə bilər? Heç olma onu bilim. Səhvi qabın aşağı hissəsində deşik ola bilər. Və bu qədər. Yəni, o qədər də ciddi bir problem olmaz. Amma əminəm ki, siz... Həqiqətən bütün problemləri, çox böyük problemlər belə xırda problem kimi təqdim edə bilirsiniz. Neyinirəm? Dəmirin üstünə sıxa-sıxa özünüzə tərəf çəkirsiniz. Çox qorxuram ki... Narahat olmayın, çox sadə bir prosesdir. Əla. İndi çəkin özünüzə tərəf. Əssalam, gördünüz? Çox sadə. Bu məməlimdə nədir ki? Yanlardan bu formada tutursunuz, çox sıxmadan qaldırırsınız yuxarıya və qoyursunuz taxtanın üstündə. Götürəndə bu düşək qopacaq oradan. Aha, bəli, qopacaq. Hop, görürsünüz. Salam, görürsünüz. Burada əl izlərim qaldı. Bunu peçə qoymamışdan əvvəl biz onları düzəldirik. Daha sonra peçə qoyuruq. Yəni, problem... Gəlin bir dən belə şəkil çəkdirək. Çəkdirək. Burada hər gün masterclass keçirilir, yaşından asılı olmayaraq hər kəs qoşula bilər. Bir dərsin qiyməti 30 manatdır. Mən öz keramik məhsulumu hazırladım. İndi yanımda Anyurə xanım var. O mənə həmin o məhsulun daha hansı mərhələlərdən keçəcəyini deyəcək. Deməli, buyurun. Deməli, siz məhsulu hazırladınız. Məhsul otaq temperaturunda bir neçə gün quruduqdan sonra biz onu birinci bişimə göndəririk. 1050 dərəcəli sobalarda birinci bişimdən keçərək, daha sonra rəssamlara təhvil veririk. Hansı ki, biz indi həm yanımızdadırlar. Bəli, rəssam xanımların yanındayız. Rəssamlara təhvil verdikdən sonra bizim studiyamız milli ornamentli xalça naxışlı təsvirlərlə məşhurdur. Ya da sifarişçinin öz arzuladığı kimi təsvirlər üzərində yaradılır. Ondan sonra ikinci proses, ikinci bişimə keçir. 1050 dərəcəli peşələrdə yenidən şirələnərək bişimə göndərilir. Bişdikdən sonra məhsul tam hazır vəziyyətdədir. Ətqə xan, siz indi burada neynirsiniz? Hal-hazırda naxışların bəzədilməsi prosesindəyik. Onları şirəaltı boyalarla rəngləyirik.
Adətən sizə sifariş olunur ki, məsələn, bugün bu rəsmi çək, yoxsa sizin öz ilham pərləriniz isə nəyi deyirsə onu çəkirsiniz? Yox, əlbəttə ki, fərqli olur. Sifariş də qəbul edirik, amma ilham pərlərimiz də gəlir. Onda da təbii ki, işləyirik. Bəs mənə maraqlıdır. Məsələn, deyək ki, kimsə gəlib master klasa, o yalnız həmin keramik məhsulu hazırlayır. Boyanı özü eləyir, yoxsa rəssamlar eləyir? Əgər ona köməklik lazımdırsa, biz ona hər bir müştərimizə xüsusi qayğıla yanaşırıq, onlara köməkliyi göstəririk. Əgər özünün qabiliyyəti, rəsm qabiliyyəti varsa, təbii ki, özü təsvirləri yaradır və digər mərhələsə bizə aiddir. Yəni, belə başa düşürəm ki, ümumiyyətlə, hər kəs bu zövqü yaşaya bilər, hər kəs yolunu buradan sala bilər. Mən də sizi, hər birinizi Prizadə Art Studiyasına dəvət edirəm. Gəlin, gil üzərində öz bacarıqlarınızı kəşf edin. Mənim düzəltdiyim keramik vaza bugün hazır olmadığından mən də rəfiqəmə peşəkarların hazırladığı və mənim də tam istədiyim kimi olan Bakını simvolizə edən bu əsəri hədiyə aldım.